bir biz Bakü Mühendisliği Üniversitesi'nden katılmış KBS komandosu olarak teknolojisinde eğini aldığı projektiyle temsil olunurum ve hazırda projekt üzerinde işte tahmin değil, bu gördüğünüz Figma adı Design Stamp hazırdır ve bu Android Studio'da işlerdiği tahmindir. Ümumiyyətlə, bu bizim komandamızın üzvləri Arif Mehmetov, mobile developerimizdir, Nəzin Səlimzadə, UX UI designerimiz, digər mobile developerlerimiz Bünyat Məclisadə, Ülvi İsmailov, mən Hüseyin Babarzakiyev, mobile developer və videonu çəkən backend developerimiz Səmir Gülətmədov. Bəli, gəlin işlər yaxından daha yaxından tanışılaq. Hazırda prototipimizə görə bilirsiniz, biz sürücü və ya sərnişin kimi davam edə bilirik, gənc sərnişin kimi davam edək və hesab yaradaq. Sərnişin e-mail və ya telefon nömrəsi ilə qeydiyyatdan keçə bilir və nömrə ilə qeydiyyatdan keçəndə WhatsApp kodu göndərilir. Hazırda sərnişin ekranda digər sürücülər görür, məsələn, filan yerdən filan yeri gedir və ortaq marşrutlarda gedən sürücülərlə sərnişinlər bir-birinə əlaqələndirə bilirik. Daha ətraflı məlumat var. Burada sürücünün nömrəsi, maşının barədə məlumatlar, öz əksini tapır, sürücünün reytingi var və biz sürücü ilə əlaqə qura bilirik, zəng edə bilirik və ya sifariş edə bilirik. Davam edək. Bu xəritə üzərində olan digər sürücülər görə bilirik. Notifikasiyonlar ekranıdır, bildirişlərdir, yeni offer yarada bilirik. Deyək ki, Şəkidən Kürdəmirə getmək istəyirəm, müəyyən tarix aralığında getmək istəyirəm. Bu bizim şəxsi məlumatlarımızdır, profilimiz barədə məlumatlardır və gəlin sürücü kimi davam edək. Sürücü də həmçinin sərnişin kimi e-mail və telefon nömrəsi ilə qeydiyyatdan keçə bilir və eyni olaraq bu dəfə sərnişinləri filtrləyə bilir. Ekranda, daha doğrusu xəritədə sərnişinləri görə bilir və dəvət göndərə bilir. Bəli. Burada da sürücüdə olduğu kimi bildirişli ekran var. Xəritədə sərnişinləri görmə ekranı var. Yeni offer yaratmaq imkanı var. Və şəxsi məlumatlar var. Şəxsi məlumatlarda da bildiyimiz kimi gərəkli olan bütün məlumatlar var. Hesabdan da çıxış edə bilirik. Bu qədər. Bəli, Arif.